Yeah.
Mübarizin dövründə cəmiyyətdən olsun naimi olmayan perişan sen çünəcəbdir lələ güyalı nə möcüzdir bu kim çünəcəbdir lələ güyalı nə möcüzdir bu kim eylər izhar suxan lən dürəşan sən yən çərxi ayın Mürcanın səni yar, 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 dağ hicranın odun bənzətmək aman ayəm, olmasın kafirəsiri, olmasın kafirəsiri, dağ hicran səni. Gizlətmə güneş yüzünü, eşidim şimdi sözünü.